Gələcəkdə pensiya sisteminin gələcək inkişaf xəritəsinə ehtiyac var. Konseptual işləri yekunlaşdırıldıqdan sonra il ərzində pensiya sistemində strateji yol layihəsini təqdim edə biləcəyik. Bu barədə Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev Dövlət Sosial Müdafiə Fondunun yeni və müasir qəbul mərkəzinin açılışında məlumat verib. Yalnız yanvar və fevral aylarında Nazirliyin aparatı, xidmətlərimizin aparatları tərəfindən 5000-dən artıq vətəndaş qəbul edilibdir. Yerli bölmələrimiz hələ bura daxil deyil, əlavə olaraq fondun aparatı tərəfindən də əlavə 5000-dən artıq insan qəbul edilib. Yəni, təqribən 11000 insan 2 ay ərzində yalnız Dövlət Sosial Müdafiə Fondu, Dövlət Məşğulluq Xidməti, Dövlət Əmək Müfəttişliyi Xidməti, Dövlət Tibbi Sosial Ekspertiza Xidməti və Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin mərkəzi aparatları tərəfindən qəbul edilibdir. Elektron qaydada pensiyaların təyin edilməsi də davam etdirilir. Artıq 5000 nəfər bundan yararlanıb. Bu, həqiqətən də böyük bir inqilabi hadisədir, tarixi bir hadisədir və çox az sayda ölkələr var ki, dünyada bu kimi proaktiv xidmət təqdim edə bilib və vətəndaşları nəinki hansısa bir idarəyə getmək, sənəd toplamaq, ümumiyyətlə onların vətəndaşların hər hansı bir addım atmasına, hətta elektron müraciət göndərməsinə belə ehtiyac qalmır. Sadəcə dövlət öz məlumat bazalarından onun doğum gününü müəyyən edir, o günə uyğun olaraq onun yaranan pensiya hüququnu avtomatik olaraq tanıyır və vətəndaşımıza çox sürətli və səmərəli bir xidmət göstərir. 5 il ərzində DOST mərkəzləri bütün ölkə ərazisini əhatə etməsi hədəflənib. Sahil Babayevin sözlərinə görə DOST mərkəzləri vasitəsilə vətəndaş məmur təması minimuma indirilib. Hər halda düşünmək ki, yalnız bir və ya iki mərkəzlə məsələ tam həll olunacaq, bu qeyri-ciddi olardı və ona görə də DOST konsepsiyası meydana çıxdı, DOST mərkəzlər şəbəkəsi meydana çıxdı. İnanıram ki, hər belə bir mərkəz açıldıqca vətəndaşlarımız xidmətin keyfiyyətinin və səviyyəsinin nə qədər yüksəldiyini özləri şahid olacaq. Nazirlik və onun struktur bölmələri 2 milyon 800 min vətəndaşa xidmət göstərib. Ötən il nazirliyin sisteminə 1 milyon 200 min yazılı və 8 milyondan artıq elektron müraciət daxil olub.